Kanalımıza müraciət edən Məryəm Qarayeva bildirir ki, onun övladı Zamin Qarayev Binəqədi icra məmuru olan Şəhriyar Şirinovla birlikdə müxtəlif şəxslərə maşın satıb. Deyir ki, oğlu maşın almaq istəyən şəxslərdən müvafiq məbləğ alaraq Şəhriyar Şirinova təhvil verib, Şəhriyar Şirinov da öz növbəsində Azərinşaatdan aldığı avtomobilləri ona təqdim edirmiş. Məryəm Qarayevanın sözlərinə görə son ödənilən məbləğdən sonra Şirinov pulların onda olduğundan boyun qaçırıb və nəticədə Zamin Qarayev onunla bağlı müxtəlif qurumlara şikayət ərizəsi ünvanlayıb. Eyni zamanda ödədikləri məbləğ qarşılığında avtomobillərini ala bilməyən vətəndaşlar Zamin Qarayevla bağlı şikayət ediblər. Müsahibimiz bildirir ki, həmin şikayətlərə baxılaraq övladı həbs edilib. Lakin Şəhriyar Şirinov hal-hazırda azadlıqdadır və aidiyyatı qurumlara şəxsinin etdiyi müraciətlərinə baxılmır. Təfərrüatlar video reportajda. Özüm Kəlbəcər rayon məcburi köşkün Qarayevə Məryəm, nəvi qızı. Özüm Tərtər rayonuna gəlmişəm. Orada tibbi təhsilim olduğuna görə məni hərbi hospitala tibb bacısı kimi götürüblər. Orada nümunəvi xidmətim olub, fəxr fərmanlarım olub, qan içində çabalayan bir adam olmuşam, qorxmamışam. Canımı döyüşdə yarımcan eləmişəm, özüm ikinci qrup Qarabağ qazisiyəm, Kəlbəcər rayonu üzrə tək qadın, bir nəfər qadın əlil mənəm. Mənim oğlum Qarayev Zamin, Binəqədi icra məmuru, Şəhriyar Şirinovla bir də Ceyhun polis dostu vardı. O apardı ona, birləşdirdi, tanımırdı onu. Bu maşınları elə bil aktı ilə götürüb, məsəl lazım olanı satırdı, olmayanı metallom eləyirdilər də. Kimdən alırdı maşınları? Şəhriyar Şirinovdan. Ancaq pul Şəhriyar Şirinova gedirdi, o da saxlayırdı, birdən ləngidirdi, birdən bir ay müddətinə verirdi, birdən beş ay müddətinə verirdi. Allahına baxırdı da onu. Bu son vaxtlar müharibə başlayandan sonra, müharibə başlayandan sonra verilən pulları dandı. Verilən pulları boynuna almadı, dedi ki, haşa xeybər. Yox, Zaminə demişdi ki, müharibə pandemiyadır, ondan sonra müharibədir, qoy ara sakitləşsin. Bir müddətdən sonra atası xəstələndi, atası rəhmətə getdi, bu ləngidi. Laf o vaxtda ki, bu mübahisə qopdu ki, o pul yiyələri mənim oğlumu sıxdılar. Pul yiyələri göydən yığmır, ha bağla göydən tökülmür, yerdən yığa. O da zülümlə qazanır, onun da pul özünə qayıtmalıdır. O hardan alırdı bu maşınları, verirdi sizin oğluza? Azərinşaatdan. İndi o deyir ki, mənim əlim pul görmüyübdü. Mənim əlim heç pul görmüyübdü, pulu Zamin aparıb ayrı yerlərə verirdi, mən icra eləyirdim. İndi o pulu dananda mən getdim onun rəisinin yanına. Onun rəisinin yanına getdim, məni qəbul eləmədi, məni qapıda səhərdən axşama qədər saxladı. Bir dəz haqqı elədim, məni qovuz qarşıladı. Dedim, ay rəis, ay başına dönüm, sənin bu işçiyin, sənin bu işin mənim oğlum oda salıbdır, pul yerləri mənim oğlum öldürür. Bu mənə deyir ki, gedən hara qəlbidir qoyuram, mənim arxamda Ədliyyə Nazirliyi durubdur. Şikayəti mənim özüm, oğlum özü verdi Daxili İşlər Nazirliyinə, Prezidentə, Ədliyyə Nazirliyinə, Milli Təhlükəsizlik Nazirliyinə, ondan sonra Ombudsmana 9 yerə şikayət verdik. 3 dəfə təkrar-təkrar. Müstəntiq o zərər çəkənlərin şikayət əsində işə başlayıb, amma ərzəni qabaqcan martın 3-dən biz vermişdik hər yerə. Onların şikayət əsasında başlayıbdır, amma müstəntiq apardığı iş bir tərəflidir, verdiyi qərarlar əsassızdır, mən ondan şikayət də vermişəm, tam razı deyiləm. Daxili İşlər Nazirliyinə də, Baş Prokurorluğa da, Ədliyyə Nazirliyinə də bütün hamısına təqdim eləmişəm. Çünki onun güclü pulu var, arxası var. Amma mən qaşqın adamam, amma mən də Allahımın ətəyindən tutmuşam. Həbsdən sonra da qərar elə bil mənasız verildi, mən onu qəbul eləmirəm, çünki mərzə verən mənəm, işlər ayrı-ayrılıqda getməlidir, o qərar var. 11 sentyabr 2015-ci ilin 7 nömrəli 31-ci qərarın bəndində yazılır ki, hər bir cinayət, məsəl pul almışamsa, dələduzluq eləmişəm də, hər birinin ayrı-ayrılıqda iş aparılmalıdır. Bu toplum şəkilində hamısının mənim oğlumun belinə yazılıb, Şəhriyar Şirinov, bir də onun şəriki Ceyhun cinayətdən kərarda qalıb. Niyə? Niyə?
Çünki Şəhriyar deyir ki, korrupsiyada rəis Laçınlıdır. Bir də Ədliyyə Nazirliyi mənim arxamda durur, mən də Laçınlıyam. Mehriban xanıma da, prezidentə də dayanmadan Mehriban xanıma telegramam vururam. Burdan da bəlkə oxuyar, məlumatı olar, xahiş eləyirəm Mehriban xanımdan. Bir vitse prezidenti olduğuna görə, böyüğümüz olduğuna görə, nə olsun mən ondan yaşda böyüyəm. O mənim Qarabağda qanın içində çabalayıb, Qarabağ əlli olduğumu, qazi olduğumu nəzərə alıb, mənim oğlumun həbsi ilə əlaqəli mənim əlimdə sübutlarım var. Mehriban xanıma təqdim eləmək istəyirəm, xahiş eləyirəm, bala, məni qəbul elə, mənim bir imkan, mən bir dənə... Nə deyim, gecə göz yaşı tökən, günüz göz yaşı tökən bir fədəkar anayam, məni qəbul elə qızım. Bizim yaşadığımız yer, oğlumun yaşadığı yer budur. Və, bax, 2 metr 10 səmtidir, eyni deyib, bir də 4 metr 5 metr, cırıq, cırıq, qəzalı binadır. Uçur başıma, əgər bu oğlum o boyda pul almışdısa, nə qədər şərəfsiz, nə qədər qeyrətsiz oğul olsaydı, bir göz otağı alardı, o da girib içinə insan kimi yaşayardı. Devlat binasıdır, hamam yox. Məcburi köşkün kimi burada yaşayırsınız? Məcburi köşkün kimi yaşayıram. Hərbidən o boyut olub gələndən sonra burada girmişəm. Oğul Allah haqqı, nə hamamı yoxdur, nə kuxnası yoxdur, nə əyax yolu yoxdur. Gecə uşaqlar aşağı düşürürəm, gətirirəm. Yaşlı adamam. Bir dəfə yıxılıram, bir dəfə dururam. Nə qədir qeyrətsiz oğul olsa, mənim o əzabımı uşağının körpəliyini nəzərə alar. Deyər, mən uşağıma bir gün ağlayım da. Hər yerdən yoxlasınlar, araşdırsınlar, görsünlər mənim nəyim var. Oğul başına dönüm, bu şəxsi mənafiə üçün götürübsə, sənə qurban olum. Bax, bu dar yerdə mənim körpələrim qırılır. Xəstəlik tapışıq, valla. Valla xəstəlik tapışıq. Yaşdan ayam, 71 yaşım var, aşağı düş, yuxarı çıx. Mənim biyax da deyirəm, nə qədir qeyrətsiz oğul olsa, bir dənə bir göz otaq alar, insan kimi yaşayarıq biz də. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.